Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Ruslan Göyüşov adlı şəxs cinayət məcəlləsinin qəsdən adam öldürmə və qəsdən sağlamlığa yüngül zərər vurma maddələri ilə 12 il azadlıqdan məhrum edilib. Onun hansı səbəbdən həbs olunmasına nəzər salacağı indi. 2023-cü ilin iyulunda Quba şəhərinin Fətəlixan küçəsində mübahisə zamanı iki qardaşın bıçaqlanması və onlardan birinin dünyasını dəyişməsi barədə rayonun hüquq mühafizə orqanlarına məlumat daxil olur. Əməliyyat istintaq tədbiri aparılarkən məlum olur ki, Firuz və qardaşı Nadir Səlimov burada ad və soyad şərti verilib, əvvəllər tanıdığı və Rusiyada yaşayan Quba sakini Ruslan Göyüşov tərəfindən bıçaqlanıb. Firuz aldığı 8 bıçaq zərbəsindən kəskin qan itirmə nəticəsində xəstəxanaya aparılarkən dünyasını dəyişsə də, həkimlər qardaşı Nadirin həyatını xilas eləyə biliblər. Rusiyaya qazanc dalınca gedən Ruslan son vaxtlar Bakıda yaşayan bacısı Asiya, burada da ad soyad şərti verilib, onun haqqında bəzi xoşa gəlməz söhbətlər eşidir. Firuz adlı şəxsin bacısı Asiyanı kollecdə oxuyan zaman onunla cinsi əlaqədə olmasını və bundan sonra bilinməməsi üçün Asiyanın uzaq qohumları olan Kəmalla evlənməsini, uşağın da Kəmaldan deyil, Firuzdan olmasını deyib. O, bunu bildikdən sonra atasına, bacısının boşanmasına səbəb olan Firuzu nə vaxtsa görüşəcəyi təqdirdə öldürəcəyini deyib. Və bir müddət sonra Ruslan bacısının Kəmaldan boşanmasını və sevgilisi Firuzla Qubada kirayədə yaşadığını eşidir. O, mətbəx bıçağı da götürür, Firuzla görüşməyi qərar alır. Mübahisə zamanı Ruslan ona ilk əvvəl boğazından vurmaqla 8 bıçaq zərbəsi endirir. Firuzun harayına gələn qardaşının da onun üzərinə hücum çəkməsini görərək ona da bıçaqla qolundan xəsarət yetirir. İfadəsində isə mən onu vurmasaydım, o məni öldürəcəkdi, deyir. Ruslanın bacısı isə ifadəsində bildirir ki, Firuzla eyni məktəbdə ayrı-ayrı siniflərdə oxuyurduq. Mən 10 yaşımdan onu sevməyə başlamışam. Firuzla mütəmadi görüşürdük. Əvvəllər mənimlə evlənəcəyini bildirsə də, sonra vədindən imtina edərək bunu heç vaxt etməyəcəyini deyib. Kəmalla nişanlı olduğum müddətdə ona Firuzla münasibətim barədə məlumat versəm də, buna Kəmal heç bir etiraz etmədi və məni qəbul etdi. Ailə həyatı qurandan 4 ay sonra oğlum dünyaya gəldi. Kəmala uşağın Firuzdan olduğunu bildirdim. Buna görə də bu barədə yaxınlarıma uşağın ondan olduğunu deməsini istədim. Kəmal həyat yoldaşımın bu istəyinə heç bir iradını bildirməyərək qəbul etdi deyə ifadədə belə bildirib. Ruslan Göyüşovun törətdiyi cinayət əməli və istintaq materiallarına əlavə edilən ekspertiza rəyləri və digər maddi sübutlar məhkəmə istintaqı zamanı düzgün təhlil olunaraq qiymətləndirilib.